Salam, hər vaxtınız xeyir olsun, əziz televiziya tamaşaçıları və burada əyləşib bizi canlı-canlı izləyən tamaşaçılar. Xoş gördük hər birinizi, xoş gəlmişsiniz, elə siz də nə yaxşı ki bizi izləyirsiniz, çünki bugün çox maraqlı bir şou ilə qarşınızda olacaq. Bəli, elə isə çox danışmadan, çox uzatmadan keçək elə bizim verilişimizin əsas məqamına. Bizim çox dəyərli və dəyişməz üçlük buradadır, münsifləri heyətimiz. Xoş gördük, sizi də xoş gəlmişsiniz. Bəli, xoş gəlmişsiniz. Sponsorlarımız, əsas sponsorlarımız haqqında məlumat verək, sonra müsbər haqqında danışarım. Bəli, bizim dəyişməz baş sponsorumuz Vaxelin sponsorluğu ilə. Vaxelin internet sürətinə çatan sürət yoxdur. Vaxel ən sürətli mobil internetlə yanaşı, həm də ən limitsiz internetini təqdim edir. İndi siz mənim saatım internet paketi ilə özünüzə heç bir məhdudiyyət qoymadan, düz bir saat ərzində yüksək sürətli internetdən cəmi 50 qəpiyə faydalana bilərsiniz. Paketi aktivləşdirmək çox asandır. Sadəcə ulduz 570, ulduz 50 diyez yığın. Ətraflı məlumat üçün 3w.vaxel.com saytına daxil olun. Vaxel, bax nələr mümkündür. Bəli, Vaxel-lə baxın nələr mümkündür. Ekran qarşısında əyləşən, elə zalda əyləşən Vaxel abunəçilərinin nəzərinə çatdırım ki, Vaxel-dən sizə xoş xəbər var. Ekran qarşısında izləyə-izləyə Vayn Show-nu oturduğunuz yerdə pulsuz internet qazana bilərsiniz. Necə? Bax, diqqətlə bizim efirimizi izləyirsiniz. 11 rəqəmli promo kod efirimizdə görəcəksiniz. Hansı ki, bunu ən tez bir neçə dəqiqədən sonra görəcəksiniz. Odur ki, çox diqqətlə izləyin. Həmən o gördüyünüz promo kodu qısa nömrəyə 55-55 nömrəsinə SMS-lə göndərməklə pulsuz internetdən yararlana bilərsiniz. Bəli, bizim bir sponsorumuz da var, alqışlar. Növbəti sponsorumuz Teknol. Teknoldan daha bir yenilik. Azərbaycanda ilk dəfə olaraq müştərilərə sığortalı mühərrik yağı təqdim olunur. İndi Teknol istifadə olunduğu andan mühərrik qabaqcıl sığorta tərəfindən sığortalanır. Teknol yağları ilə bağlı mühərriklərdən problem aşkarlanarsa, zərər paşa sığorta tərəfindən qarşılanacaq. Odur ki, çox gözəl təklifdir. Teknol hərəkətə hazırıq. Bizim münsiflər heyəti, siz necə efirə hazırsınız? Yəni, artıq biz efirimizə başlaya biləriksə, bizim Aytən Səfərova buradadır, alqışlarınızla. Aytən xanım, hər dəfə olduğu kimi bu dəfə də gözləsiniz. Hərəkətə hazırım. Hazırsınız hərəkətə? Hazır, bəli. Və baxacaqsınız nələr bugün mümkündür. Aytən xanıma söz dedim, mənə elə bil, nəsə qəbul eləmədi. Qəbul eləmədi. Yəni, deyirəm, hər dəfə olduğu kimi gözləsiniz. Grace, təşəkkür eləyirəm gözəllik kompleksinə, İçəri Şəhər metrosuna üzbəz. Bunu mütləq deyəcəm, Afa vizajı susta və əlbəttə ki, Süleyman bəyə minnətdarım. Təşəkkür eləyirəm. Azərbaycan xanımlar hamısı gözəldir. Daha da gözələşmək. İlham Qasımov, xoş gördüyü, xoş gəlməsiniz. Çox sağ olun, hamını salamlayıram. Xüsusilə də iştirakçılarımızıdır. Bir açıqlamanı da deyim ki, bugündən yəqin ki, bizim münasibətimiz artıq sizlərə daha da sərtləşəcək. Uğurlar. Gözəl. Və bizim layihəmizin rəhbəri. Bəli, əfsanəvi Bakılı Oğlanlar KBN komandasının aktyoru Vado Karovin. Hamımıza axşamız xeyir olsun. Bütün iştirakçılara mən uğurlar arzu edirəm. Çox maraqlı bir tema var bizdə, kino. Xüsusən bizim rejissorumuza aid olsa da biz də Aytəndən yəqin ki, öz tövbəmizi və öz arzumuzu deyəcəyik iştirakçılara. Bir neçə dəqiqədən sonra, bax, bunların şahidi olacaq. Nəzərinizə çatdırmaq istəyirəm ki, bizim media dəstəkçimiz Ad Media qrupudur ki, onlara da dərin təşəkkürümüzü bildirmək istəyirik. Və bir nəfər var, o yaddan çıxmasın. Bizim DJ-imiz DJ Ceyhun. Və bizim iştirakçılarımızın bugünə olan SMS-ləri ekranda görsənəcək, amma bu müddətdə isə mən istəyirəm elə iştirakçılarımızın yanına gedim. Onların həyəcanını, məsələ, o otaqdan sizinlə bölüşəcəm. Uğurlar sizə, birazdan görüşərik. Nərgiz, mikrofon. Təşəkkürlər. Yoldan müğayət ol, Nərgiz. Bəli, gördüyünüz kimi bizim bugünkü iştirakçılarımızın bugünə olan SMS-ləri. Birinci yerdə Ruslan Sultanoğlu, 19% səslə. İkinci yer Elçin Allahverdiyev, 17,6% səslə. Üçüncü yer Altun Mətləboğlu, 16,4% səslə. Dördüncü yer Fuad İskəndərov, 14,1% səslə. Beşinci yer Mahmud Səfərov, 9,5% səslə. Altıncı yer Hüseyin Əzizoğlu,
8,4% səslə. 7-ci yer 10-cu region. 7,5% səslə. 8-ci yer Emil Musayev. 9-cu yer Rəfin Cəfərov. Buyurun Nərgiz, söz səndədir. İştirakçılarımız çox həyəcanlıdırlar. İnanılmaz həyəcan var bu otaqda. Elə ilk iştirakçımız da Ruslan mənim yanımdadır ki, inanıram ki, ev tapşırıq növdəsindən maraqlı gəlmişsən. Bacardım, gedər. Elə isə baxaq. Rakif, meşiyə niyə gəlmişik ki? Bella, bağışla məni, amma biz ayrılmalıyıq. Alınmır bizdə. Başa düşürəmək səni, bəs problem nədir ki? Mamam deyir ki, səhə başqa qız alacam. Alınmır da səhə qurban olum. Rakif, vızqırt burdan. Bella, mən Rakifin qardaşıyam. Rakif mənə dedi ki, ged Bellaya giriş. Görsə ənən tanış olur ya, yox. Əslində elə mənim də səninlə xoşum gəlirdi. Yaxşı, Bella, cicdəmə. Qardaşım meşədə həmşəki yerdə səhə gözləyir. Ged yanına. Bella, bağışla məni, amma biz yenə ayrılmalıyıq. Nə olar, bağışla da məndə. Alınmır. Əşi, cəhənnəm ayrılır. Prosta hər dəfə niyə ayrılanda mənə meşəyə gətirsən, mənə o çatmır. Bella, səhə qurban, düşkə gedək meşəyə barışaq da. Vızqırt dedim sənə. Bella, bağışla məni, amma biz ayrılmalıyıq. Asəb, başım qaçıbdı. Ruslan Sultanoğlu. Axşamı xeyir olsun. Sağ olursan, sən edin. Mən deyəsən, Baksellə qohumum işdirməyə xəbərim yoxdur. Yenə birinci yerdə. Bu, sizin hal-hazır ki olan... Bəlkə də xəbərim var, özü o yerə vurmuşam. Həqiqətən. Səncə indi bu, axşamı xeyir olsun bir daha. Səncə bu göstərdiyim bu video çarxdan razısan özün, yoxsa yox? Yalan demim, özüm razı deyiləm. Razı deyilsən? Bəs razı olmayan şey niyə gətirib etirə çıxardın? Yoxan əhlə deyib gətirmişək. Buyurun. Salamlayıram sizi. Birisiniz, birincisiniz. Yəqin ki, çətindir indi, digər iştirakçıları görmədik. İndidən bir qiymət demək istəmirəm, çünki səs verməyə bu təbii ki, təsir olacaqdır. Amma sonu gözləyək. Belə. İnşallah. Və rejissorumuzdan mənə dedilər ki, qulağıma deyirlər ki, hələ ki, Münsitər heyəti bir fikir bildirməsin, qeyd eləsinlər. Yanlarında bir kitabça var, orada qeyd eləyin. Sonda bütün iştirakçılar haqqında öz fikirlərinizi bildirərsiniz. Və Ruslanı dəstəkləmək istəyən tamaşaçılar bir yazıb 87-01-ə bir səs göndərin. 10 səs üçün 87-10, 50 səs üçün 87-20-yə. 20 səs üçün 50... 20 səs üçün 87-20-yə, 50 səs dedim. 20 səs üçün 87-20-yə bir yazıb göndərin, Ruslana dəstək olun. Çox sağ ol, Ruslan. Sağ olun. Və növbəti iştirakçını dəvət eləmək üçün Nərgiz, söz səndədir. Bəli, Altun Mətləboğlu öz çıxışı üçün çox həyəcanla istəyir ki, tamaşaçılar onun hazırladığı video roliki izləsin. Altun, baxaq da, baxaq. Öləsən! Dayan, öldürmə, mən sənin qardaşını. Nə? Necə oldu? Məsələs, bax, sənin belində olan xaldan məndə də var. Orada da öl, biraz yuxar. Qardaşım! Rav! Co, co, gülləm qutarım, mənə güllə ver. Lənət şeytana, lənətə gəlmiş donuz balaları. Anası gövçəklər, yox! Əşk, bizdə kino var. Oğlan evi, qardaş, aktrisa, gecə qonağı, dolu. Baxmısan? Yox. Bir deysən, bizdə kino yoxdur, hə? Milli filmlərimizə dərslə yollar. Ay cəma, bu kino ki var, bu çox gəliz məsələdir. Həm gəlizdir, həm də ki vacib. Hələ qarmıyıb ki, mənə tez başlamış. Altun Mətləboğlu. Altun axşamı xeyir, xoş gəlir. Hər vaxtınız.
Və baxdım ki, doğrudan da Kənan gəldi, sənə dəstək oldu. Məncə, özün də səs yığmasın, Kənana görə səs yığarsın. İnşallah qismət. Özümüzə də görə yığarıq, Kənana görə də, tamaşaçılara da görə. Əla. Altına dəstək olmaq istəyənlər 2 yazıb, 1 səs üçün 87, 0, 1, 10 səs üçün 87, 10, 20 səs üçün 87, 20-yə 2 səs yazıb göndərə bilərsiniz. Çox gözəl. Buyur, Altun, yerini alaq sənin. Sonda münsələr öz fikrini bildirəcək. Və Kənana səs vermək istəyənlər bir səs üçün. Buyur, Nərgiz, söz səndədir. Hal-hazırda mənim ən həyəcanlı iştirakçı yanımda durub Rəfin Cəfərov 3-cü nömrədir, amma bir neçə dəqiqə bundan öncə izlədiyimiz SMS cədvəlinə baxdıqda 9-cu yerdə idi. Odur ki, tamaşaçılarımız çox diqqətlə izləsinlər Rəfinin vaynını, çünki onların SMS-inə hal-hazırda onun çox ehtiyacı var. İzləyək. Düşmənlər. Dostlar. Bütün çayxanaları gəzmişəm, tapa bilmirəm onu. Dəli sənsən, 5 manatla borcu, deyil? Amma onu axtarır, necən evdən qaçır, onu özüm tapacam. Bəs o hardadır? Təhsili sigareti təhlismək lazımdır. Taksi! Lazımdırsa bütün şəhəri alt-üst edin, amma onu tapın. Siz onu tapmalısınız. Axı, niyə biz onu tapa bilmirik? Əhməd, hardadır? Mənə, Əhmədin, harda olduğunu de. Sür deyəsə, sür, sür. O Əhmədi yaxşı döymək lazım. Əhmədin anası ölməyib ki, ona əl qaldıraq sana. Sən əminsən ki, burada təhlükəsizdir. Sən mənə güvənmirsən? Mən sən güvənirəm. Uşaqlar, xahiş edirəm, mən burada olduğumu heç kimə deməyin. Bəd, bu oğlan burada nə edir? Fikir vermə, bu ən çəkir. Rəfin Cəfərov. Axşamı xeyir, Rəfin. Və tamaşaçıların səhsizsən yoxsa yox? Sonuncu yerdəyim, hal-hazırda. Yəni, inanıram ki, hər an hər şey dəyişə bilərim. Aha, çox gözəl. Və Rəfinin izləyənlərə, bəyənənlərə deyirəm ki, Rəfini qalib görmək istəyirsinizsə, 3 yazıb, 1 səhv üçün 87-01, 10 səhv üçün 87-10, 20 səhv üçün 87-20-yə göndərə bilərsiniz. Çox sağ ol, Rəfin, buyur. Buyurun, sağ ol. Sağ ol. Növbəti iştirakçını səhniyə dəvət edək. Və mənim yanımda durub Emil Musayev, nömrə olaraq 4-cüdür, amma hal-hazırda onun SMS-ə görə 8-ci yerdə durur. Odur ki, tamaşaçılar onun da vaynını çox diqqətlə izləsinlər və bəyənsələr mütləq Emilə səs göndərsinlər. Qız, o barmağındakı altın üzüyü kim verib sənə? Ver onu mənə. Onun nişanlarını mən bilirəm. Yox. Altın üzüyün çox nişanı var. Bunu ancaq bağışlayan bilər. Bunu sən hardan bilə bilərsən axı? Ala sabah kəhəratı minmədim. Ceyranı sənin çadırına qovmadım mı? Meydanda ah çapıb, qursaq tutub, güləşmədim. Üç öpüb, bir dişliyib, altınızı barmağı taxmadım. Qız, gözlərini qaldırıb, üzümə baxsana. Sevişdiyim bamsı beyrək, mən deyiləm mi? Yox. O, sən Allah bağışla bazı, biyabır olduq ya. Emil Musayev. Xoş gəldin sən, Emin. Çox sağ ol. Keçən həftə Əlixan getdi, öz yerini verdi dostuna. Səncə düz elədi, yoxsa yox? Bilmirəm, Əlixandan soruşun. Əlixan bu video sujetinə baxandan sonra, sənin bu sujetinə baxandan sonra peşman olacaq, yoxsa yox? Səncə. Xeyr. Çox gözəl. Emil Musayevi. Emil Musayevi. İrəlidə görmək istəyirsə, bütün operatorlardan 4 yazı, 1 səs üçün 87-01, 10 səs üçün 87-10, 20 səs üçün 87-20-yə səs göndərə bilərsiniz. Və növbəti iştirakçını səhniyə dəvət edək. Buyur, Emin. Remember...
Hüseyin Nəzoğlu, 6 nömrəli iştirakçımız həyəcanla istəyir ki, tamaşaçılar da onun vaynını izləyib səs göndərsinlər. İzləyək. Bu yetimçi hanı? Yetimçi kimdir? Ələpası deyirəm. O dey, dənizdə Sibir. Xeyr ola, şapkanı niyə belə əzizləmişsən, hə? Ələpasındır. Deyir kişi papağını hanı gəldi atmaz. Kişiyə bax, hə? Kişi. Ələpas! Kişi qırığı, çıxdı, hə? Sağ sənə, mən balıqlara yemədiyim sənə. Dağım oldu, desə gəlim, simitika alım gəlim. Bir daha simitika verin, tez. Nəs qaçırsınız? Çəkirdim də gül kimi. Ələbbas! Mən bir dəqiqə bu yütmək üçünüm qaydırəm, yaxşı? Ələbbas! Ələbbas! Oğlum, Ələbbas! Alın sasmağımın oğlu dənizdə batırdı Ələbbası. Çəkməyəm, gəlim yütmək üçünə belə. Davay sən getdin simiz qalmağa, telefonları çıxardın, getdik çəkməyə. Hüseyin Əzizoğlu. Ay Hüseyin, sən bilirsən hara ilişmisən. Və Hüseyin tamaşaçıları, bütün mobil operatorlardan Hüseyin'i irəlidə görmək istəyirsinizsə, 6 yazı 1 səs üçün 87.01-ə, 10 səs üçün 87.10, 20 səs üçün 87.20-yə səs göndərə bilərsiniz. Çox sağ ol Hüseyin, buyur, sonda müzisələr öz fikrini bildirəcək. Mən Ərgiz, buyur söz səndədir. 10-cu regionun üzvləri yanımdadır. Onların da maraqlı vaynına olduğuna şəxsən mən özüm inanıram. Odur ki, dostlar, sizə uğurlar, izləyək. Bunu şey olacaq, baxırsan, köhnə və o. Baxmamışsan da, mən qanı olmur, ver, mükəmmel baxın. Ana, pəliz neynirsən? Taksi şoför işləyəm, şu, davay, mən getdim, davay. Həqiqət, tez ol, sürmə, nə işə dələsirəm, təcilidir, tez ol. Təcilidir. Həqiqət, tez ol, sür, qurban, sən sür. Demir, sən təcili, indi təcili olacaq. Arkadaşımsan, bas qaza! Я могу еще кое-что добавить. Sherlock Holmes? Dərviş, eşitirsən, mənim saatımı kimsə fırladı. Bir dənə tapa bilərsən onu. Narahat olma, tapacağım. Tapmadım, təəssüf ki. Amma sən söz ver, tapacağım. Sənə saatımı o fırladı. Fırladı, nə istəsən sən, sən adamı öldürdün. Bu un, adamın nə... 10-cu region komandası. Və 10-cu regionu ilk sıralarda görmək istəyirsinizsə, bütün mobil operatorlardan 7 yazı 1 səs üçün 87.01-ə, 10 səs üçün 87.10-a, 20 səs üçün 87.20-yə səs göndərə bilərsiniz. 10-cu region. Sağ olun, çox. Və Baxelin baş sponsorluğu ilə, Teknolun sponsorluğu ilə ATV-də reklamlardır. Bəli, hörmətli tamaşaçılar, baş sponsor Baxel və sponsor Teknolun sponsorluğu ilə Vine Show-ya baxırsınız və çox danışmadan elə isə səs cədvəlinə nəzər salaq, görək iştirakçılar hansı yerləri bölüşürlər. Bəli, budur. Gördüyünüz kimi, ilk yerlərdə, birinci yerdə Elçin Allahverdiyev 15,3% səslə. İkinci yer Ruslan Sultanoğlu 14% səslə. Üçüncü yer Hüseyin Əzizoğlu 12% səslə. Dördüncü yer 10-cu region 11,5% səslə. Beşinci yer Rəfin Cəfərov 10,2% səslə. Altıncı yer Altun Mətləboğlu 10% səslə. Yedinci yer Fuad İskəndərov 9,5% səslə. 8-ci yer Emil Musayev 9,2% səslə.
9-cu yer Mahmud Səfərov. 8.3% səslər. Və Nərgiz. Buyur, söz səndədir. Qaydaq gözləmə otağına. İştirakçılar görək yerlərlə razıdır, yoxsa yox? İştirakçılar SMS üçün tamaşaçılarına səslənirlər. Mahmudu gördünüz. O işarələrlə SMS istəyir öz tamaşaçılarından. Çünki hal-hazırda 9-cu yerdədir. Amma Fuad isə 8 nömrəli iştirakçımız az öncəki tabloda 4-cü yerdə idi. Amma hal-hazırda 7-ci yerdədir. Odur ki, Vayna çox diqqətlə baxın, əziz tamaşaçılar. Əgər bəyənsəz, bütün mobil operatorlardan dəstək ola bilərsiniz. Qardaş, sür zəhmət olmasa xətayə. Qaqa, qadan alın, belə mahnı qoşsam, sahanlar açılığı yoxdur ki. İndiki zəmanədə maşrut sürmək çətindən şübhac olur. Qadan alın, indi yollarda viniman yoxdur. Bax, indi dörd yola çıxırıq. Bilmir cəmat nə qarmalıdır. Birinci, sola baxmazsan. Sonra çörübsən... Əclav, mən səni keçdədə axtarırdım. Sədərək yolunda tapdım. Hani əmənim olmaz? Neçə vaxtı gözümə dəymirsən, haradan mənim o matım, hə? Hara sürürsən? Nə gülürsən, hə? Hə? Elə bir də sənə çatamayacam, qaz verib çıxı getsən. Gülməyə, mənim borcumu qaytar. Bunu şitil alıb, sən keçəlinə keçəlinə vuracaq. Hə, vabcəm, sən nə var, qışqırbağınla dur, sağa ver. Sağa ver, kişə söhbətimizə deyir. Sağa... Hə, hara getsən? Hə? Hə, sənin yerin dibindən də olsa tanışırlar, zaman getsən. Fuad İskəndərov. Və Fuada səs vermək istəyənlər 8 yazıb, 1 səs üçün 87.01-ə, 10 səs üçün 87.10-a, 20 səs üçün 87.20-yə səs göndərə bilərlər. Və Fuadı ilk sıralarda görə bilərlər. Çox sağ ol, Fuad. Nərgiz, buyur, söz səndədir. Növbəti iştirakçını dəvət edək səhniyə. Birinci SMS-də necə izah eləyə bilərik? Hal-hazırda... Mahmud Səfərov yanımdadır, 9 nömrəli iştirakçı və o 9-cu yerdədir, sonuncu yerdədir. Çox həyəcanlıdır. Əziz dostlar, gəlin onu yalnız qoymayaq, vayına diqqətlə baxaq və SMS-lə mütləq dəstək olaq. Hoş gəlmişsən, Mahmud. Axşamı xeyir olsun. Mahmud, sonuncu sırada olduğuna görə bütün Azərbaycan xalqından səs gözləyir. Çox gözəl, lap yaxşı. Və Mahmudu ilk sıralarda görmək istəyirsinizsə və qalib etmək istəyirsinizsə 9 yazıb 1 səs üçün 87.01-ə, 10 səs üçün 87.10-a, 20 səs üçün 87.20-yə səs göndərə bilərsiniz. Çox sağ ol, Mahmud. Nərgiz, buyur, söz səndədir və sonuncu iştirakçımızı səhniyə dəvət edək. SMS nömrəsi 10 olan Elçin Allahverdiyev yanımda da, amma hal-hazır ki, səs verməyə əsasən birinci yerdədir. Çox rahat, amma mən tamaşaçılarına deyim ki, heç də rahat olmasınlar, çünki an-ban SMS-lər dəyişir. Diqqətlə baxaq onda Vayna və SMS-ləri əsirgəməyin. I need a little more heat while I rest my head. Ain't got no fat, ain't got no back. Why would I wanna say I'll shake that? That low fat shit just ain't my jack. This be where that boot is
attack. You get with this, I get with that. I say big girl, could that be fat? Elçin Allahverdiyev. Hoş gəlmişsən Elçin. Çox sağ ol, təşəkkür edirəm. Elçin, bax, sən indi bu videolarıma baxırıq. Keçən həftədə baxmışıq. Axır vaxtlar sənə sosial şəbəkədə nəsə təxribat törədirlər, nəsə profilini sındırırlar. Mən izləyirdim, baxdım, gördüm. Bəli, mənim profilim oğurlanmışdı, yəni onu qaytardım da. Niyə, bilirsən kim eləyib onu, yoxsa yox? Xeyr, bilmirəm. Burada olan iştirakçılardan ola bilər? Hər şey ola bilər. Şübhələndiyin var, yoxsa yox? Xeyr, şübhələndiyim konkret insan yoxdur. Hə, lap yaxşı. Çox. Profilimi qaytaran Coşqun bəydir. Hə. Oradan-burdan səhifəsinin admini. Lap yaxşı, çox gözəl. Əziz tamaşaçılar, Elçini ön sıralarda görmək istəyirsinizsə, 10 yazıb, 1 səs üçün 87.01-ə, 10 səs üçün 87.10-a, 50 səs, üzr istəyirəm, 20 səs üçün 87.20-yə səs göndərə bilərsiniz. Bu 50 hardan gəlib oturub dilimə bilmirəm. Çox sağ ol Elçin, buyur, səni də alaq yerinə. Və gözü belə görürsünüz, istəri gülsə də, amma çox həyəcanlıdır və bir məqamı da tamaşaçılarımıza çatdırmaq istəyirəm ki, onlar öz aralarında söhbət edirlər, kimin bayını daha maraqlıdır, kiminkini biraz isə bəyənmədilər. Mən bütün bunların qulaq şahidiyim. İnanıram ki, efirdən də bunu səslənənlər, tamaşaçılarına sözü olan, SMS istəyən yəqin ki, var. Hüseyin Əzizoğlu sağımdadır. Ümumiyyətlə, bu vayınları izlədin, nəsə bir sözüm var. İradım ola bilər, bəyəndiyin ola bilər, amma ən əsas bəyənmədiklərini eşitmək istəyərdik. İlk növbədə mən xalqımdan səs gözləyirəm. Burada Vayn haqqında fikir bildirməyəcəm. Sadəcə olaraq onu demək istəyirəm ki, burada kiminsə mənə sözü varsa, elə dursun burada desin. Sonra gedin mənim arxamca sosial şəbəkədə artıq əsiyyə heç bir şey yazmaq. Yəni bu otaqda olan bəli, kiminsə otaqda sözü olan. Olub, onu sosial şəbəkədə bəli, deyib. Bəli. Ay uşaqlar, kim belə şey eləyib? Sən, buyur, nə edəmişsən? Sosial şəbəkədə nə yazmışsan onun haqqında? Hüseyin haqqında nə yazmışsan? Hüseyin kimi mən də səs deyirəm. Məni izləyənlərdən, videonu bəyənənlərdən əsasən. Hüseyin haqqında heç nə yazmamışam, zarafat edirdim. Sadəcə o elə Hüseyin düz deyir. Kimisə nəsə sözü varsa elə burada desin. Bilmək istəyirəm, Elçinin vayınını bəyəndin? Xeyr. Bəyənmədin? Başqa kimin vayınını bəyənmədin? Amma nəzər... Bəyəndim Emilin vayının, Hüseynin, Ruslanın. Amma nəzərinizə çatdırım ki, o hal-hazırda birincidir. Bu qısqanclıq olmaz birinci, da yəqin ki. Yəni, SMS vasitəsilə birincidir. Belə yəni, jüri seçsə, məncə o birinci olmaz. Jüri seçsə, yəni... Başqa kim danışmaq istəyir? Buyurun. Elçin, nə deyə bilərsən bu haqda? Ön... Yaxşı, danışsın. Deməli, bizə səs verin. Sizə kimə yəni? Mən bəyəndim Emilin videosunu, amma ki, mən demək istəyirəm ki, onun videosunu kəsməyə ehtiyac yox idi. Bəlkə, yəni onun yumoru videonun axırında ola bilərdi. Ona görə, yəni mən razı deyiləm ondan. Emilin videosu kəsilib, düşünürsən ki, bu haqsızlıq olub Emin tərəfə. Biz buna aydınlaşdırarıq. 10-cu region komandası da SMS gözləyir və mən eşitmək istəyərdim. Buyurun, təşəkkür edirəm. Buyurun. Elçin. Keçən həftəki yarışmadan sonra... Öz çıxışımdan sonra olan, yəni mənim yarışmada qalandan sonra olan çıxışımı vermişəm. Mənə təsir edən sadəcə odur ki, yəni biz hamımız burada bir-birimizi tanımışıq. Mənim yarışmada qalmağım çox burada iştirakçıların ağız büzməyi, belə deyim, mənə təsir elədi. Mən o anlamda dedim ki, əgər orada kim qalsaydı, inan Allaha, mən öz adımdan həmin iştirakçıya səs istəyərdim. Aha. Burada hamı bir-birinə rəqibdir. Kiminsə qalmağı, kiminsə çıxmağı. Yəni orada açıq-aşkar kadrlar da var. Hər kəs görür ki, orada demək olar ki, 10 nəfərin 8-i belə deyim də, hamısı ağzını əyir. Anladım. Elçin etiraz edir ki, iştirakçılar onu bəyənmir. Az sonra səs üçün səslənəcəksiniz. Nəsə demək istəyirsən? Buyurun. Biz uşaqların sifəti ona görə solğun idi ki, ay Elçin. Yəni biz burada bir-birimizi, mən səni birinci səfərdir, yəni burada görmüşəm, tanımırdım. Yəni Emil, Hüseyin, Ruslan, heç özümü demirəm, səhnədə olanda heç birimiz yox idiz burada. Yəni ona görə biz məyus olduq ki, Emil sənə uduzur, ona məyus olmuş. Aha, şəxsi qərəzli söhbətidir də, yəni həqiqətən 10 illə yaxın yarışmadan çıxsaydım hamı belə pis olacaqdı mənə görə. Yox, burada çox ciddi gərginlik gedir əziz tamaşaçılar. Hamı danışmaq istəyir, amma az sonra yenidən görüşəcəyik. Hələ ki söz İslamdadır. Çox sağ ol Nərgiz. Mən baxıram bu vayın iştirakçılarına. Bunlar axırda dava salmasalar yaxşıdır. Dənə sağ salamat bu verilişi başa vuraq. Və sözü vermək istəyirəm münsiflər heyətinə. Buyurun,
Sizin də sözünüzü alaq. Bayaqdan dinləyirsiniz, yəni, izləyirsiniz. Bir bəli. Məqamı qeyd edeyim ki, kulis arxasında nələr baş verir, mənim üçün də bu sürpriz oldu. Oyuncular arasında nə münaqişə var, nə münasibət var. Hər halda bunu qoyaq qırağa. Bizim işimiz gördükləri işə qiymət vermək. Bütün iştirakçılarımız verdiyimiz mövzunu tam dəqiqliklə yerinə yetiriblər. Filmlər haqqında, kino mövzusu haqqında video çarxlar çəkiblər. Kimsə yaxşı, kimsə zəif. Onu sonra deyəcəyik. Ən azı üçündə mən güldüm, üçündən razıyam, bir ikisindən tam narazıyam. Amma ötəsindən gəliblər mənim fikrimcə. Mən bir yerdə razıyam İslamdan. Doğrudan da biz kino verdik mövzunu və kino oldu. Amma necə oldu? Misal üçün, axırıncı Vine, elçinin Vine-i Böyük Ana. Bu parodiya idi, bu nə idi, mən başa anlamadım bunu. Yəni ki, bu Hollywoodda belə bir Oscar'da ən yaxşı qrim üçün belə bir Oscar verir. Mən bilmirəm, o qrim üçün biz ona verməliyik, yəni ki, səz. Yaxud da bu heç parodiya da olmadı. Elə belə, yəni ki, hansısa qrim tapıldı, yenidir özündə və göstərdi. Nəyi göstərdi, nəyi demək istədi, mən... Yenə də mən anlamadım onu. Mən o mamanın qaçmağı xoşuma gəldi. Ən çox bəyəndiyim Vine-dir bu dəfə. Ən temaya uyğun, mövzuya yaxın, mövzunun içində olan bir şey bu Mahmudun Charlie Chaplin. Burada Mahmud, yəni ki, öz elə bil dənizdə balıq kimi özünü hiss eləyirdi. Çünki doğrudan da Chaplin-dir, belə səssiz kinematografın ən parlaq ulduzudur. Və o, ondan istifadə eləyib və anlayıb Chaplin-i. Və biz bugün balaca bir, cavan bir Chaplin-i gördük, bir balaca, Mahmud'un simasında. Bəli. Və axırda Chaplin-i, deməli, Chaplin-i özü görsəndi. Və Mahmud'un Chaplin-i diyaloğu olaraq da, yəni ki, balaca bir qurduğu montajda çox gözəl alındı. O həm kövrəli idi. Kövrətdi biraz bizi. Həm də gülməli idi. Bəli, bəli. Bu ən yaxşı, mənim üçün bugün ən yaxşı. Bir də Aytan xanım da desin. İndi Ruslan deyəcək ki, Aytan məndən nə istəyir? Əslində Ruslan, nə bilim, bilmirəm birincidir, ya onun adiyyatı yoxdur. Məsələn, mən məktəbdə imtihanı həmişə birinci çıxıb verirdim. Amma belə, mən onu burada yazmışam, biraz xalq dura. İkincisi, deməli, çox yaxşı idi. Bollywood, Hollywood və axırda Kənan Əmovun gəlmək. Mən onu qeyd etmək istəyirəm ki, yəni bədən xəsarətlərinə görə redaksiya məsuliyyət daşımır. Birbaşa Kənanlıqdır o. Bundan başqa çox qəşəng idi, çox xoşuma gəldi. Axırda Kənanın oradan çıxmağı və bizim milli kino... Bir daha Aytan xanım, mən bugün İlhamı da burada gördük yuxu İlham filmindən. İlham çimirdi, bəli. Çimirdi və artıq bu Hüseyn bunu elədi, Hüseyn. Və çox, yəni ki, Hüseynin dənizdə çimirdi. Ni prosto çimirdi, ni duşda yox, dənizdə çimirdi. İlham onu xüsusilə qeyd edir. Və Hüseynin, yəni ki, nə xoşum gəldi Hüseyndə. O tutdu milli temanı. Milli temanı o bilirdi ki, olacağı studiyada, yəni ki, müsiflər heyəti kimi və ondan istifadə edildi. Bu çox yaxşıdır. Bu kreativdir. Bu ideya yaxşıdır. Yəni ki, və orada yaxşı bir vövürtüş oldu ki, hamısı çəkir və tez bazar Instagrama qoyur. Heç kimi maraqlı deyir, İlham batdı ya, batmadı. Və üzr istəyirəm Vado bəy. Çox-çox üzr istəyirəm. Tamaşaçılara demək istəyirəm, qeyd edəyək. Bayaqların veriliş başlayandan ilk öncə Nərgiz xanım qeyd elədi ki, mənim sağ tərəfimdə və kod görürdünüz. O kodu artıq bir tamaşaçımız yüklədi. Baxeldən megabayt əldə elədi və ikinci kodu sizi nəzərdə çatdırmaq istəyirəm. Promo kodu görürsünüz orada, hal-hazırda. İndi bir neçə saniyə orada qalacaq. Onu kim tez telefonla yükləsə, megabayt əldə eləyəcək Baxeldən. Çox gözəl, tələsin və telefonlarınızı əlinizdə saxlayın. Buyurun. Mən bir şey də fikir demək istəyirdim. Bu Rufin düzdə axırlardadır. Amma Rufində orada mən çox şad oldum ki, Jason Statham Simaşkanın pasiyentinin paltarında idi. Bu mənə çox doğma gəldi. Və Emili düzdür, qeyd edirlər, amma Emil də beylə çox xoşuma gəldi. Amma 10-cu region çox zəif idi zənnim, cəhətdən artıq zəif idi. Çox zəif idi. Elçinə gəldikdə düzdür, hər müsifin öz fikri var. Amma elçinin o düzdür, biraz sürnü idi. Sür belə. Amma o mamanın axırda qaçmağı, nə bilim, mən xoşuma gəldi.
Vine də. Hə, yəni çəkdikləri videoda bir məqsəd olmalıdır. Mən də demək istəyirəm ki, 10-cu region bugünləri 3 filmə toxunub. Bəli. 3 filmə. Taksi. Donnie Brasco, deyəsən. Yox, Taksi, Sherlock Holmes və... Tony Montana. Tony Montana. Bəli. Lico Saşıram. Bəli. Hə. Və məncə, yəqin ki, bu Aytən xanım düz qeyd etdi ki, 3 dənə tema, 3 dənə mövzu, 3 dənə filmdə, 1 Vine-da. Görürsünüz, çətin alındı. Əgər bir dənə tema olsaydı, bir dənə mövzu, bir dənə filmə olar başlayarlar, bir mövzunun üstündə işləyərlər, bəlkə də burada nəsə olardı. Amma üç dənə artıq heç birində bəlkə tutmadı. İndi mən bilirəm, mən görürəm ki, 10-cu region nəmrümdə tamaşaçıları, onların azərkeşləri gözləyirlər ki, bunlar axırda olurlar, amma sonra tez-tez göndərirlər əsəməsi və bunlar qalxırlar. Mən onların özlərinə deyirəm də, yəni ki, sabahları, əgər bugün onlar qalırlar və s. Sabahları növbəti mövzuda onlar diqqətli olsa, lazım deyil min dənə şey götürəsən və heç yerdə bir gülüş olmasın, xarxısa maraq olmasın. Bir dənə götürsələr, yaxşı eləsələr, bizə bəs eləyər. Yəni ki, burada bir saat onların vayını deyil, bir dəqiqədir. Yəni ki, bunu eləmək olardı. Yəni ki, doğrudan da, bilmirəm indi İlham müəllim nə deyəcək bu video haqqında, yəni ki, bunların çəkilişi haqqında mövzu biz aydınlaşdırdıq. Yəni ki, kimsə yaxşıdır, kimdir biz. Amma bilmirəm, görünüşü necədir, səni qanə elədi? Mən bir məqamı da toxuldum. İndi ki, biz bütün Vine-ları, bütün bu video məhsulları belə geniş şərh eləsək, təbii ki, tamaşaçıların hansısa qərarına bəlkə biz təsir eləyə bilərik. Düşünürəm ki, onu indi eləməyək, tamaşaçıların fikrini izləyək. Bunlar SMS-lərin faizi nisbətində biz başa düşəcəyik. Kim daha çox xoşuna gəlibdir, hansı Vine-lar. Və ondan sonra artıq mən tam dəqiqliklə təhlil eləyərəm o dörtlük qalanda kim daha yaxşı onu göstəribdir və yaxud əksinə. Hər halda kömək eləyəcəyik. İndi desək, biraz haqsız olar məncə. Amma əsas odur ki, Vine-ların çoxunda siz bilirsiniz ya bilmirsiniz, mən onu mütləq qeyd eləmək istəyirəm ki, Vin Diesel hansı ki First and Furious-də çəkilib, Forsage-da əsas qəhrəman, onun deməli bir qismi baba, ulu baba tərəfdən Azərbaycanlıdır. Yəni öz qaqaşımızı, öz Vine-larımızı da bəli çəkmişik. Ona da təşəkkür edirik iştirakə görə. Biraz da dərdə getsək yerli çıxacaq kim hansısa Vine-ını. Və Azad Azərbaycan televiziyasında reklamların vaxtıdır. Reklamlardan sonra yenidən Vine Show-da olacaq və baxacaq, görəcək ki, kim birinci yerdədir, kim sonuncu yerdədir. Reklamlar. Bəli, hörmətli tamaşaçılar, Baxtel'in baş sponsorluğu ilə və Teknolo sponsorluğu ilə Vine Show-a baxırsınız. Baxtel internetinə çatan internet yoxdur. Baxtel ən sürətli mobil internetlə yanaşı, həm də ən limitsiz internetini təqdim edir. İndi siz mənim saatım internet paketi ilə özünüzə heç bir məhdudiyyət qoymadan, düz bir saat ərzində yüksək sürətli internetdən cəmi 50 qəpiyə faydalana bilərsiniz. Paketi aktivləşdirmək çox asandır. Sadəcə ulduz 570, ulduz 50 DSS yığın. Ətraflı məlumat üçün 3w.baxtel.com saytına daxil olun. Baxtel, bax nələr mümkündür. Sponsorumuz Teknol. Teknoldan daha bir yenilik. Azərbaycanda ilk dəfə olaraq müştərilərə sığortalı müəllik yağı təqdim olunur. İndi Teknol istifadə olunduğu andan Azərbaycanın ilk sığorta tərəfindən sığortalanır. Teknol yağları ilə bağlı müəllikdən problem aşkar olunarsa, zərəri həmən o sığorta tərəfindən qarşılayın, ödəyəcək. Çox gözəl. Və indi isə iştirakçıların səs faizlərinə nəzər salaq, SMS-lərə baxaq, görək vəziyyət nə yerdədir. Bəli, birinci yerdə gördüyünüz kimi 10-cu region 40,36% səslə. İkinci yer Altun Mətləboğlu 18,96% səslə. Üçüncü yer Hüseyin Əzizoğlu 18,8% səslə. Dördüncü yer Fuad İskəndərov 12,32% səslə. Beşinci yer Rəfin Cəfərov 3,24% səslə. Altıncı yer Mahmud Səfərov 3,8% səslə. 7-ci yer Emir Musayev 1,94% səslə. 8-ci yer Ruslan Sultanoğlu 1,13% səslə. 9-cu yer Elçin Allahverdiyev 0,16% səslə. Bəli. You got me thinking about the same.
Bəli, Nərgiz üç iştirakçını səhnəyə yola salır Nərgiz. Və burada üç iştirakçını qarşılayaq, sona qalan üç iştirakçını səhnəmizə görə təəssüratlarını bölüşsünlər, təəssüratlarından maraqlanaq. Bəli. Kameranı sizi çəkə biləcək, bir də icazə verin. Xoş gəlmişsiniz. Sən hər dəfə deyəsən bu yerdə olacaqsın üçün. Təəssüratlarınızı bölüşün. Necə istəyirsiniz? Bax, sən keçən dəfə də sona qalmışdın. Keçən həftəki duellə ortada qalmaq biraz maraqlı deməkdir. İndi münsüzlər heyəti Ruslan, səni xilas eləsən, hə, yerini kiməsə verəcəksən, yoxsa yox? Elə bir fikrim yoxdur elək. Tək xilas eləsinlər, qalan boş şey. Yenə də biz görürük həmən üçlüyü, bu elə bil hansısa bir adət ənənəyə çevrilib. Hamısı, həmişə bunlar çıxır. İndi doğrudan da, yəni ki, burada nəsə var da, yəni ki, siz ikinci dəfə yenə də... Nəsə bilmirəm dayı. Bu pis vərdişdir, sözün düzü. Bu günləri mən heç bilmirəm. Ya, keçən dəfə başqa cür alınmışdı. Kimsə öz yerini verdi, Ali xan öz yerini verdi. Mən artıq, mən bilmirəm sözün düzü və mən bu ağır yararı verirəm xanım süfriyyətinə. Hadi xanım, kimi seçirsiniz, seç. Əslində, Ruslan artıq mənim tərəfə baxmır. Mən bilirsiniz ki, mən ya həqiqəti söyləyirəm, ya ümumiyyətlə söyləmirəm. Çünki sənin potensialına mən malikim, mən bilirəm nədir. Amma sən arada yəqin ki, axırıncı bir saat verilişə qalmış o müayinə test eləmişsin. Amma mən ümumiyyətlə təklif eləyirəm, Emil qalsın. Çünki Emil kino baxımından doğrudan da peşəkardır. Azərbaycan filmindən fraqment, Beyrək çoxdan, bəzi gənclər artıq unudurlar. Beyrək kimdir, halbuki lazımdır onu da yadda saxlamaq. Digər tərəfdən də həmişə fişka deyilən bir şey var da. Emilin fişkası odur ki, gözəlməzdir. Yəni, sən o qız deyilsən, yox, mən o qız deyiləm və s. Yəni, Emil. Yəni, yeni Emilin bəxti gətirib və inanıram ki, Emil, dayı sən o bəxtdən biraz kənara çəkil və... Üzəri yandır. Neynisən, duz çövür, amma yaxşı bir vaymi. Məsələ ondadır ki, o ki qaldı keyfiyyət məsələsinə. İndi açıqlaya bilərəm. Ən xoşuma gələn vayn Hüseyin Əzizoğlun oldu. Ona görə ki, yox, inanın mənə, xahiş edirəm. Necə də gözləyəm. Xahiş edirəm. Yuxu filmini mən az bir 300 dəfə görmüşəm, baxmışam. Ən gülməli, yuxu filmində ən gülməli İlhamın səsi. Bu ən gülməli Ramiz Əziz Bəli deyəsən. Bəli, Ramiz Əziz Bəli. 60 yaşlı kişi, 20 yaşlı oğlan. O xahiş edirəm, o tapıntıydı. O çox gözəl tapıntıydı. Gözəl ya gözəl olmayan, amma tapıntı. Mən 17 yaşımda o işin öhdəsindən gəlməzdim və mən gözəl başa düşürdüm ki, mənim o zaman səsim və yəni ki, aktorluq qabiliyyətim o qədər də yüksək səviyyədə deyil idi və təbii ki, mən qərar verməmişdim. Rejissor qərar vermişdi ki, daha peşəkar insan, qat-qat məndən peşəkar olan o zaman indi də təbii ki, o insan səsləndirsin. Yaxşı, bunu qoya qırağa. Hüseyin tamamilə məncə kino mövzusunu açıqladı və çox gülməli, maraqlı bir tapıntı elədi ki, indi müasir zamanədə heç kəs xilas eləmir, amma çəkir. Sizin burada olmağınız iki nəfər... Xahiş edirəm, Hüseyin hələ burada yoxdur, şükür ki, yoxdur. Sizin burada qalmağınızın, Emilin burada olmağı mən hesab edirəm ki, haqsızdır. Çünki Emil çox yaxşı, maraqlı, gülməli bir vayn eləmişdi. Təbrik edirəm səni. Çox gözəl. Qalan iki vayn. Ruslan, mən fikirləşirəm ki, siz elədiyiniz bir balaca, axıra qədər belə deyək, ya beynimizi işlətmədiniz. Başda səni sözü kəsirəm, biz Emili... Yola salaq, çünki hələ iki iştirakçı əqibəti həll olunur. O ki, davam edeyim iki iştirakçı haqqında. Deməli, Ruslan, siz bir balaca vaxtınızı yəqin ki, başqa şeyə, daha önəmli işlərə sərf elədiniz. Zamanınız olmadı, hər şey ola bilər. Onu təbii ki, deyərsiniz, fikrimi söyləyim. Coşkunu eşidirik. Və sizin də haqqınızda deyim, sizin vayınızda, siz çəkdiyiniz videoda mən parodiyanı gördüm. Parodiyadır, düzdür də. Vadim müəllim dedi, hansısa Hollywoodun məşhur filmidir, çoxdan da görmüşdük. Bəzi məqamlar xoşuma gəlmədi. Zarafat baxımından zəif idilər və hətta məncə yola verilməzdi onlar olsun. Fikrim bu qədər.
Bəli. Zəhmət olmasa, əyləşin, nəfəs istəyin. İslam, yəni İslam. Son durumda, vaxt bəli, çox az qalır. Aha. Və mən təklif eləyirəm, yenə tamaşaçılar üçün hər bir vayını bir də göstərək. Bəli. Qoy tamaşaçılar bir də baxsın və öz amma seçimi. Amma mənə deyirlər ki, vaxt yoxdur, Vado bəy. Deyirlər ki, SMS istəsinlər, çünki onların son durumudur. Mən də əslində, yəni belə deyim, elə bil ki, dejavidir. Mən bunu burada gözləyirdim, burada olacağım. Yəni, öz səhvimdir. Üçüncü günə kimi Xaç Atası kinosunu çəkdim. Hətta bizim bu Vine Show'un WhatsApp qrupu da var. Orada yazdım ki, Xaç Atası filminə heç kim toxunmasın. Onu mən eləyəcəm. Bəli. İşlədim, amma belə deyim, öz işim, montajım xoşuma gəlmədiyi üçün, özüm öz montajımı elədiyim üçün bəyənmədim. Ona görə məcburi bunu çəkdim ki, yəni... Bəlkə bu olar. Amma Ruslan, öz yəni, tabakatlardan səsizlər. Bunu gözləyirdim. Hamıdan SMS gözləyirəm. Yəni, istəyirsiniz sizə burada olun, göndərin. Efirimizin bak qutarmağına çox az qalıb, Ruslan. Səs istəyin, yəni tamaşaçılar sizi saxlasınlar. Gələn həftə öz fikrinizi daha dolğun çatdırarsınız. Bir də hamıdan, belə deyim, Vine-ma görə üzr istəyirəm və əsasən Miss Flayet-dən Aytən xanım ümidlərinizi puç elədiyim üçün üzr istəyirəm. SMS gözləyirəm, layiq əmsə burada olmağımı istəyirsinizsə səslərinizi gözləyirəm. Çox gözəl. Elçin, buyur, sən də qısa konkret tamaşaçılarından səs istəyirsə səni bayında saxlasınlar. Mən də hər kəsdən səs istəyirəm. 87-01-10 yazıb səs yola bilərsiniz. Çox gözəl. Və... Və Nərgiz, zəhmət olmasa, gəl yanıma, səni studiyaya dəvət edirəm. Bir yerdə baxaq, izləyək, görək kim sona qalır. Buyur, Nərgiz. Və Ruslan Sultanoğlunu şovda saxlamaq istəyirsinizsə, bir yazıb, 1-87-01-ə, 10-87-10-a, 20-87-20-ə səs göndərə bilərsiniz. Və Elçin Allahverdiyevi şovda görmək istəyirsinizsə, 10 yazıb, 1-87-01-ə, 10-87-10-a, 20-87-20-ə səs göndərə bilərsiniz. Və bu sona qalan iki iştirakçıdan birini Vine Show'da saxlaya bilərsiniz. Və... Gəlişimlə stop deyəcəm. De. Artıq bura qədər gələn SMS-lər hesablanacaq və bir neçə saniyədən sonra kimin bizimlə olacağının adı açıqlanacaq. Çox gəlmiş. Görəsən, Elçin qalacaq bugün bizdən bayında, yoxsa Ruslan? Bilirəm ki, hər ikisi də çox həyəcanlıdırlar. Bəli. Hətta münsiflərimizin belə narahatçılığını hiss eləyirəm. Təbii ki, musiqi səslənəndə artıq orada bizdə operatorlar da hamısı əsirlər belə. Vahiməli musiqi səsi. Biləcək ki, kimi üçün tübi cantinyub necə dələr, kimi üçün üzə dəyəndi. Bəli, kim bizimlə Vine Show'da növbəti ev tapşırığına hazırlaşacaq? Növbəti ev tapşırığımız isə nədir? Hörmətli münsiflər. Növbəti ev tapşırığını mən deyəcəm. Kim sevirsə idmanı, 5-6 baş 6. Yəni idman mövzusu olacaq. İdman, bəli. Yəqin ki, bütün iştirakçılarımız... Məndən nə mövzu gözləyirsiniz ki, idman? Bəli. Artıq münsiflərimiz də ev tapşırıqlarını verdi və 65%-la 65% səslə. Bəli. Elçin Allah verdiyim. Səni təbrik eləyirik. Sən ikinci dəfə. Bax, bu çətin... Mənim ayağım yüngüldür ya, sənə düşür. Bu mənim çətin sınavdan geçsin. Hər dəfə Elçin səs toplayıb, gəlin Nərgizi qucaqlayıb öpəcək. Aynı Elçin, bu... Sən də qucaq. Amma çox təəssüf. Çox təəssüf. Burada yolları ayrılır Ruslanın bizdən, amma... Bilirəm ki, tamaşaçılarımız da hal-hazırdır. Üzgündülər, münsiflərimiz də üzüldülər onu getməklə. Amma nə etmək olar? Bəli. Elə musiqi belə elə bir Ruslanı Allah eləməsə son mənzilə yola salır. Ruslan yenə də öz sosial şəbəkəsində, öz vayınlarla sizi sevindirəcək, güldürəcək. Bəli. Və Ruslan, keçən evə bilirəm ki, hədiyə sənə çox xoşuma gəlmişdi. Ona görə də səni sonra saxladıq ki, hədiyəni verək sənə. Ruslan, yolun açıq olsun. Biz isə düz bir həftədən sonra eyni vaxtda, eyni məkanda yenidən qarşınızda olacaq. Bəli. Və geyiminə görə Nərgiz xanım təşəkkür eləyir. Kimə? Təşəkkürümü bildirmək istəyirəm. Sociyetaya dərin təşəkkürlər. Və mən də bir də ticaret mərkəzində yerləşən Bagi mağazasına təşəkkürümü bildirirəm.
həftə görüşmək ümidi ilə sağ olun, sağ olun, salamat qalın.